Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat 1 qəsəbəsində 81 saylı orta məktəb yaxınlığında və Araz Marketin yaxınlığında yerləşən bu iki dənə eyni, belə deyim, əkiz evləri sizə təqdim edəcəm. İkisinin də qiyməti çox münasibdir. İki ev axtaranlar, buyurun, yenə fürsətdir, qaçırmayın. 1,5 sotda yerdən kürsüdə tikilib. Əsas yola çox yaxın məsafədə yerləşir. Yerdən təxminən 8 daş kürsüdədir. Rənglərinə qədər eyni evdir. Proyekt olaraq da eynidir. Hər biri 3 otaq 100 kvadratdan ibarətdir. 4 tərəfi də cüddaşla tikilib. Qiymətləri isə cəmi 48 min manatdır. Evin padvalına və çardağına girişi var. Həyəti tamit daşla döşənilib. Qazı, suyu, ışığı daimidir. Hər bir şəraiti var. Qiymət 48 deyilir, ancaq endirim olunacaq. Evin bütün kommunal xəttləri mövcuddur. Kanalizasiya xətti mərkəzidir. 118 saylı marşrut xətti evin təxminən 100 metr məsafəliyindən keçir. Hər tərəfi yaşayış yeridir. Bu evimizin dəhliz hissəsidir. Evə daxil olan zaman sağda birinci evin sanitar qovşağı yerləşir. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunur. Yanında gördüyünüz digər evdə, yəni bu evi necə görürsünüzsə, o da eyni vəziyyətdədir. Evin dörd tərəfi də cüddaşla tikilib. Üzr istəyirəm, kombi xətləri çəkilib, polları laklanıb, yeni təmirdən çıxmış evdir. Bu evimizin mətbəxidir. Qiymətin bir daha qeyd edirəm, 48 min manat real alıcıya endirim ev sahibi tərəfindən olunacaq. Bu da digər yataq otağımızdır. Evin ümumi sahəsi 100 kvadrat metrdir. Evin çox gözəl aboyları var, polları laklanıb. Bu da sonuncu yataq otağımızdır. Evlə bağlı əlavə məlumat almaq üçün videomuzun alt bölümündə əlaqə nömrəmi qeyd etmişəm. Buyurub zəng edib məlumat ala bilərsiniz. Videomuzu sonra da izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.